İnsan sahib olduqlarının deyil, reallaşdırmaq istədiklərinin cəmidir. Bu dəfəki qonağımız məhz reallaşdırmaq istədiyi arzuların cəmini yaşayır desək, yanılmarıq. O polis olmaq istəyirdi, oldu da. İdmançı desək, bəli, həm də idmançıdır. Millət vəkili olmaq isə illərin, təcrübənin, ağlın və ən başlıcası şəxsiyyət olmanın məhsuludur. Bunu isə qazandı Adil Əliyev. Səslərin səsi, imdadların köməyi, zəiflərin gücü, susanların dili olmağı özünə həyat yolu seçdi. Oldu mu? Yəqin ki, oldu. Şəxsiyyət cəmiyyətin siması, onun formalaşdırdığı və hətta təyin etdiyi bir meyardır. Adil Əliyev şəxsiyyətinin açıq təzahürünü görmək üçünsə sizi ekran qarşısına yaxından dəvət edirik. Ağıl, qoçaqlıq, cəsarət. İnsanın bütün zamanlarda qəbul olunduğu ən gözəl xüsusiyyətlərdir. Xəzərin sahilindəsiniz əzlərimiz və bugün bu məziyyətləri özündə birləşdirən bir insan bizim studiyamızın Xəzərin sahilinin qonağıdır. Və bugün bizim Xəzərin sual dalğasına tuş gələn insan millət vəkili, Azərbaycan Kikboksing Federasiyasının prezidenti, maraqlı insan, səmimi insan və hər halda özünü yetərincə təqdim etməyə bacaran bir insan Adil Əliyevdir. Adil bəy, biz sizi Xəzərin sahilində görməyə şadıq və hesab edirəm ki, yaxın bir neçə dəqiqə ərzində, bu bir neçə dəqiqəmiz o qədər də kiçik deyil, biləsiniz, yaxın 45 dəqiqə ərzində biz Adil Əliyev fəlsəfəsi ilə tanış ola biləcəyik deyək. Biz bunu biraz cəsarətlə deyirik, biləcəyik, amma nə dərəcədə buna nail olacaq, yəqin ki, bunu siz daha yaxşı bizə zəmin yaradacaqsınız, biləcəyik. İlk olaraq, təbii ki, sualım ənənədən kənara çıxmıram. Adil Əliyev Bakıya gəlir və böyük, möhtəşəm, gözəl bir Xəzərimizlə üzbəüz dayanır. O anları necə xatırlayır? Mən də sizi salamlayıram. Çox təşəkkür edirəm ki, mənə də öz verilişinizə dəvət etmişsiniz. Xəzər dəniz ümumilikdə böyük bir məna kəsb eləyən insan həyatında amillərdən biridir. Böyük dağlar, dənizlər, okeanlar hər zaman hər bir uşağın görmə arzusunda olubdur. Və təbii ki, mən də ilk dəfə Xəzəri görəndə məndə də böyük bir təəssürat yaranmışdı. Yəni, Xəzərin çimərli hissəsini görəndə və orada çoxlu böyük kütləni görəndə mən bir anlığına avu demişdim ki, yəni bu qədər insan burada çimərlikdə mənim üçün çox maraqlı gəlmişdi. Və dənizin olsun, dağların olsun, meşələrin olsun, məsələn, dənizin tələtümlü, coşqunlu vaxtları insana daha çox maraqlı və qorxulu o anları yaşadır. Dağların da həmçinin, meşələrin də həmçinin, daha dərin meşələrə girdikcə orada daha o qorxulu hissləri, tənhalığı, təkliyi görüb yaşayan insanlara daha çox maraqla yanaşmışam. Ona görə də yəni məni təbii ki, bizim Xəzərimizin sakit olması, Xəzərimizin hər zaman təbiətimizə uyğun olması mənə çox yəni maraqlı gəlib hər zaman. Demək ki, sabitliyi sevir Adil. Sabitliyi ümumiyyətlə üstünlük verirəm sabitliyə. Amma idman o qədər də sabit sahə deyil. İdman da sabit sahədir. Sadəcə idmanda mən mübarizliyi çox sevən insanam. Rəqibin nə qədər güclü olduğuna uyğun hazırlaşmağı çox sevirəm. İstər siyasət meydanında, istərsə idmanda, istərsə həyat dərslərində mən ümumilikdə rəqibə və yaxud qarşımda duran maniyələrin nə qədər ağır olduğuna uyğun hərəkət edən bir insanam. Rəqibim güclü olduqca güclü hazırlıqlara daha çox üstünlük verirəm və yaxud yəni seçkilərlə bağlı əgər rəqib güclüdürsə, daha çox ondan çox işləmək, ondan çox təbliğat aparmaq, ondan çox görüşlər keçirmək kimi mənim içərimdə bir belə his vardır. Ona görə də nə qədər çox güclü olsa bir o qədər də çox böyük işlər görmək əzmi yaranır. Siyasət meydanı, idman meydanı və həyat meydanı. Hər üçü Adil Əliyev həyatında hansı parametrlərə bölünür və çəkidə hansı daha ağır gəlir? Həyat meydanını bilirsiniz ki, hər bir insan üçün çox ağırdır. Həyat meydanı özündə həm idmanı, həm siyasəti, həm başqa meydanları cəmləşdirən bir amildir. Həyat meydanı doğrudan da insanlarımız üçün
böyük bir çətin yolun fəth etmək imkanları yaradır. Həyat meydanı hər kəs üçün eyni səviyyədə, eyni prizmada deyil. Həyat meydanı hər kəs üçün Allah Taala tərəfindən bəxş edilmiş bir maniyə çıxardır və həyat meydanında hər kəsin bir sınağı olur qarşısında. Ona görə də həyatda düzgün addımlar atmaq, yəni həyatda düz istiqamət götürmək kimin bir anlayış vardır. Əgər istədiyin bir arzuna çatmaqdan ötürü istiqaməti düzgün götürməlisən və vicdanla o istiqaməti davam etməlisən. Ona görə də həyat meydanı hamısının özündə əhatə edir. Bilirsiniz, Adil bəy, dünyada neçə milyard insan varsa, o qədər həqiqət var. Və siz düzgün istiqamət deyəndə, yəni Adil Əliyevin həqiqəti, Adil Əliyevin düzgün hesab etdiyi nədir? Biz insanıq. İnsan həyatda bir dəfə gəlir və bir dəfə də gedir. Yəni bizim gəlməyimiz də bizdən asılı deyil, getməyimiz də bizdən asılı deyil. Yəni insan istəyər ki, məsələn, filan tarixdə özünə övlad dünyaya gətirsin. Bu alınan iş deyil, alınan məsələ deyil. Və yaxud dünyadan istədiyi vaxt köçsün, hamısını yerbəyer eləsin, övladlarını, qohum-əqrəbələrini yerbəyer eləyib dünyadan köçsün. Bu da düzələn bir iş deyil. Ona görə də bizim həyatda ən çox Qobusnamədə yazılır ki, əgər istəyirsənsə Allah Taala Tanrı səndən razı olsun, sən hər zaman özündən aşağı səviyyədə yaşayan insanlarla baxıb öz həyatına şükür etməlisən. Öz həyatına şükür etdikcə həyatın mənasını daha çox dərk edəcəksən. Çünki hər bir çətinlikdən də çətin məqamlar yaşayan insanlar var. Yəni, məsələn, mən bugün bir çətin həyat yaşayıramsa, mən mütləq düşünməliyəm ki, məndən də çətin şəraitdə yaşayan insanlar var. O çətinliklər hər bir insan üçün yəni vardır. O çətinlikləri keçən insanın, təbii ki, Allah Taala o sınaqdan o insan keçirsə və yaxud o çətinlik dövründə Allahına şükür edirsə, Allah Taala onu təbii ki, mükafatlandırır və o maniyələrdən sonra o ax palasa, qara palasa, ax xət, qara xət deyilən bir anlam var. Və təbii ki, o qara xətdən sonra mütləq o ax xət gələcək. Sadəcə şükür edib, səbr edib, dözüb, gözləmək lazım. Tanrının bəxş etdiyi bizə bir sıra məziyyətlər var ki, bax, biz onları ağıllı, normal insan onları yetərincə dərk edir, görür, qiymətləndirir, bayaq dediyiniz kimi şükür edərək. Amma bəzi məqamlarda insanın üsyanı, insanın həyata onun verəcəyindən az verməsini düşünmək insanı bəli, doğru yoldan azdırır. Və bu halda sizcə insan öz doğrusunu necə tapa bilər? Hansı formada tapa bilər? Bilirsiniz, bunun üçün şərait mi lazımdır, bunun üçün cəmiyyət mi lazımdır, bunun üçün ətraf mühit mi lazımdır və yaxud bunun üçün insanın öz seçimi doğru seçimdir? İnsan bilmir ki, insanın, məsələn, çox insan fikirləşir ki, mənə bu olunanlar və yaxud mənim bu yaşadığım şərait mənim üçün azdır. Ancaq bəlkə də o çoxdur həmin insan üçün. Bəlkə də mənim üçün də çoxdur, mən dərk eləmirəm onu, insan dərk eləmir. Onu dərk etməkdən ötürü yenə deyirəm, bizim dinimiz var, bizim kitabımız var. O kitaba uyğun hərəkət etsək, elə bilirəm ki, biz istədiyimizə nail ola bilərik. Və yaxud insanın bir ömrü var. O insan o ömrünü nə vaxt sona yetəcək, onu da bilmir. Və insan düşündüysə ki, fikirləşir ki, mən bu il bunu eləməsəm, gələn il mütləq eləyəcəm. Ancaq bu iş, halbuki bu gün görülə bilər. Onu gələn ilə saxlamağa ehtiyac yoxdur. Yəni, onun imkan yaranıbsa, şərait yaranıbsa, o işi bu il elə bu gün sabah həyata keçirmək lazımdır. Çünki heç kim insana qarant vermir ki, sən gələn ilə qədər sağ qalacaqsan, yoxsa yox. Hətta bu yaxınlarda belə bir fraza oxudum. İnsan 5 dəqiqədən sonra nə olacağını bilmədiyi halda gecə yatanda səhər üçün saat zəngi qurur. Bilirsiniz, bu da insanın ümididir, bu da insanın gələcəyə, nəyəsə edərəm deyə bir zamana ayarlamasıdır, bilirsiniz, o zamana keçirməsidir. Həqiqətən bugün sabah olmayacaq deyə yaşasaq, onu daha dolğun yaşayarıq, daha təhlillə yaşayarıq, daha çək-çevirli siz dediyiniz kimi aşağıya, yuxarıya baxaraq öz nizamımızı biz tapa bilərik. Və Adil Əliyev yetərincə, əgər bir insan idman sahəsindədirsə, kimliyindən asılı olmayaraq o nizam intizama tabi olan bir insandır. O formalaşmış, bəlli çərçivədə artıq düzəni olan bir insandır. Amma
xüsusən də siyasət sahəsində. Yəni sizdə hər iki xüsusiyyət bir insanın tam olaraq formalaşmasına zəmin yaradan və özünü tapmağa imkan yaradan bir formadır. Adil bəy, bir sıra arzulara çatan insan, arzudan arzu doğur deyirik, zamanında polis olmaq istəmişsiniz və olmuşsunuz da. Bugün Adil Əliyev prizmasından yanarsaq, hansı arzu daha insan üçün məqbul olunan hesab oluna bilər meyarca? Olmaq istəmişəm deyəndə, yəni mən hərbiçi olmuşam, ilk ali təhsilim hərbiçi olmuşam və ondan sonra təbii ki, polisə keçmişəm və uzun müddət polis orqanlarında xidmət etmişəm. Bilirsiniz, o dərhal elə bir məqamlar olur ki, gözləmədiyin məqamda, məsələn, mən polisdən siyasət aləminə keçməyim bir gözləmədiyim məqamda olubdur və hesab eləyirəm ki, yəni istədim və o çətin maneələri göz ardına alıb bu işə qol qoydum və seçkiyə getdim. Bilirsiniz, çətin, yəni desək hansı çətindir, hansı asandır. Artıq o çətinliklər geridə qalanda olan o maraqsız marağı olmur. Çətinliklər öndə olanda mənim üçün daha çox maraqlı olur və biz çətin məqamları yaşadıqca dərk eləyə bilirik. O keçəndən sonra insanı artıq unudur. İnsan unudur ki, mən hansı çətin o məqamları yaşadığım, o çətin anları yaşadığım. Yaxşı olana tez alışırsan, ona görə. Təbii ki, hər bir insan yaxşı olana tez alışır. Ancaq yenə deyirəm, biz dərk eləməliyik ki, biz insanıq və insan ömrü çox qısadır və biz bu həyatımızı normal, gülərüz yaşamalıyıq. Çünki hər an biz gülərüz yaşasaq, ətrafımızdakı insanlar üçün də bir xoş aura yaranır. Biz nə qədər qapalı olsaq, nə qədər qaşqabaqlı olsaq, nə qədər problemli olsaq, bir o qədər də bizdən o pis enerjini bizim ətrafımızdakı insanlar götürür. Ona görə də çalışırıq, problemlərin çoxluğuna baxmayaraq, çalışırıq ki, o problemləri sinə gələk, o problemlərin həllində, yəni xoş niyyətli həllini tapaq. Ona görə biz bu günləri deyə bilmərik ki, məsələn, hansı çətin idi, hansı asan idi. Bilirsiniz, mən bayaq qeyd etdiyim kimi, yəni bəlli tərbiyə görmüş, yəni ki, öz həyatında, öz beynində həm idman, həm siyasət, onlar elə bir sahələrdir ki, onlar bəlli çərçivə istəyir. Və bunun içərisində sən artıq tərbiyələnirsən, sən artıq o çərçivədən çıxa bilmirsən, həm də reflektor olaraq çıxa bilmirsən. Amma bir insan dediyimiz faktor da var, insan dediyimiz nüans da var ki, orada bəzən emosiyalar, bəzən hisslər insana tabi olmur. Maraqlıdır. Adil Əliyev hansı hisslərini cilovlaya bilməz, bilməyib, bugün də bilmir. Bilirsiniz, belə məqamlar çox olur. Var ki, yəni, o tabi əvvəllər, olmursan sən. Əvvəllər daha çox olubdur. Biz yəni, yaşlaşdıqca, yəni, yaşımız artıq yəni, çoxaldıqca biz onları yenə də səbirlə yanaşmağa çalışıram. Çünki doğrudan da problemlər, problemli insanlarla rastlaşmaq, onların o problemə sənə də sövq etməsi və bu kimi hallar həyatda çox olur. Bu günləri də var və əvvəllər daha çılğın reaksiya verirdimsə, yəni son zamanlar artıq o çılğınlığı kənara qoymuşam və səbirlə bilirəm ki, məsələn, məsələnin həlli hansı istiqamətdə, necə həll olacaq. Ona görə də yəni, bu başdan bir o çılğınlıq göstərib, hər hansı bir qarşıda duran o günləri, qarşıda duran o həll olan günləri görməməzliyə vurub kiminsə xətirinə dəymək, kim hissləri artıq kənara qoyuram. Yəni, olanı olduğu kimi qəbul etmək kimi bir xüsusiyyət artıq insanın kamilləşməsindən irəli gəlir. Çünki var olana olduğu kimi qəbul edə bilirsənsə, artıq sənin o mövcud vəziyyətə yuxarıdan aşağı baxa bilmək kimi bir xüsusiyyətinin olması deməkdir. Ümumiyyətlə, yuxarıdan aşağı baxmaq kimi məndə belə bir
təbii ki, yuxarıdan aşağı deyil də, yəni yaranan vəziyyətə yuxarıdan mənzərəyə aşağıdan daha aydın görə bilmək üçün yuxarıdan aşağı vəziyyətə baxırsan və artıq onda daha işin içində olanda insan emosiyalarına sahib ola bilmir. Amma istənilən vəziyyətə yuxarıdan baxanda artıq görünən mənzərə sənə daha aydın görünə bilir. Bilirsiniz, bu günləri insanlarımız, bəzi insanlarımız demək olar, insanlarımız o çətin günləri görməyiblər. Yəni, o çətin anları yaşamayıblar, ola bilsin ki. Yəni, yaxşı yaşayan insanlarımız olur və bu günlərdə müəyyən bir çətinliklə üzləşəndə artıq o problemə çevrilir və insanlar daha da sözləri onu problemə çevrilirlər. Təbii ki, mən hər zaman o dediyiz, o çərçivədən kənara çıxmamışam. Yəni, mənim orta məktəbdə də Bakıda İdman Təməli İnternat Məktəbində oxuduğum, yəni orada da bir çərçivədə olmuşam. Ondan sonra Ali Hərbi Dənizçilik Akademiyasında oxuduğum, orada da bir çərçivə olubdur. Yəni, mənim üçün hər zaman, yəni mən qanunlar, əsasnamələr əsasında yaşamışam. Və bugünkü günə qədər də, yəni bu bəzilərin ki, yəni keçmiş qaranlıq olan insanlar kimi qələmə verməsi, yəni mən orta məktəbdən bugünkü günə qədər bir boş günüm yoxdur ki, o şəxsi işimdə qeyd olunmasın. Yəni bir qaranlıq gün qoymamışam ki, kimsə desin ki, bax o 10 il, 20 il bundan öncə sən o bir günü harada edin, o bir gün hansı işlərində məşğul olmuşsan, o istintaq aparıldıqda məsələn soruşurlar, ki, filan günü, filan saatdə harada idi. Yəni, o günü olmayıbdır mənim həyatımda və həyatımda bütün həyatım boyu yaşadıqsa da çalışmışam ki, qanunlara hörmətlə yanaşım. Yenə deyirəm, hamımız insana, səhv hamıda var, məndə də səhvlər olubdur və mən də onu dərk edirəm, bilirəm. Yəni, o da bilməməzlikdən ilə gəlir. Yəni, bilə-bilə hansı heç bir insan səhvə imza atmaz. O da həyat bizi, məsələn, elə bir məqamlar olub ki, biz səhvlər eləmişik. Ancaq yaşadıqca o səhvləri görüb dərk etmişik. Və ona görə də o səhvləri öz üzərimizdə gördüyümüz üçün biz daha o geniş miqyasdan baxmaq kimin belə bir hisslər yaranıbdır və yaxud yuxarıdan aşağı baxmaq kimin ki, məsələn, aşağıda görürsən ki, uşaqlar oynayır, o yuxarıdan daha aydın görsənir. Kənardan biri var, bir qapalı prizmadan baxırsan, bir tərəfini görürsən, bir tərəfini görmürsən. Bir də var geniş anlamda yuxarıdan aşağı baxıb, hamının nə iş gördüyünü görüb və bilirsən ki, yəni bu çərçivədən kənara çıxmayacaqlar. Ona görə də mənim bu günləri o çərçivə dediyiniz və yaxud o anları mən həyatımda yaşamışam və hesab edirəm ki, hələ bundan sonra da bizim öyrənməyə çox şeylər var, çox insanlar var ki, onlardan öyrənib görüb götürməliyik. Yəni, cəmiyyətimizdə elə insanlar çoxdur, yaxınlarımızda elə insanlar çoxdur və ümumiyyətlə bizim cəmiyyətimiz normal bir cəmiyyətdir, yəni normal insanlar yetişdirib bu vətən, bu dövlətimiz. Mən heç vaxt o pafos vətən, dövlət kimi çıxış eləyən insanlardan olmamışam. Mən vətənə bağlı insan olmuşam, vətəndən kənarda təhsil almışam. Ona görə də vətənimə çox bağlıyam, yəni ölkəmə, dövlətimə çox bağlıyam. Yəni, mənim üçün iqtidar, müxalifət, təbii ki, mən iqtidarda təmsil olunduğum üçün bunu demirəm. Ancaq normal insan, təbii ki, insan narazı da ola bilər, insan işləriyini də cilovlaya bilməyə bilər. Ancaq biz ilk növbədə vətənə bağlı olmalıq. Biz gözəl mütəxəssis ola bilərik, gözəl idmançı ola bilərik, gözəl siyasətçi ola bilərik, gözəl həkim, gözəl jurnalist aparıcı ola bilərik. Ancaq ilk növbədə biz vətən anlayışı ilə, vətənin o təfəkkürü, şuuru, vətənə bağlı olan insanlardan olmalıyıq. Ondan sonra o mütəxəssislərdən olmalıyıq. Yəni, mənim peşəkar insan olub, hansı işin sahibi olursan olub. Hansı sənətə sahib olursan ol, ancaq ilk növbədə o sənəti peşəkarçasına bilməlisən. Çünki özün peşəkar deyilsən, yəni özünə ziyan vurmursan, cəmiyyətə, insanlara, ətrafa ziyan vurursan. Təbii ki, bir insanın ilk olaraq insan kimi onun müsbət xüsusiyyətləri önə çəkilməlidir. Daha sonra onun nəyə qadir olduğu, istər cəmiyyətdə, istər ətrafında, istər ailəsində, istər işində, bu artıq onun xarakterinin arxasınca daşıdığı xüsusiyyətlər olacaq, yaxud da ki, keyfiyyətlər olacaq. Bu bir mənalı belədir. Birinci insan olmaq, birinci müsbət qəbul olunmaq, daha sonra artıq geridə qalan bəzi çatışmamazlıqlar inanın ki, o birinci xüsusiyyətə bağışlanılandı. Bəli, təbii. Mənim də istədiyim odur. Cəmiyyətimizi
o şəkildə görmək istəyirəm. Cəmiyyətimizi daha anlaqlı, daha oxumuş, daha çox bilmiş insanların əhatə etdiyi bir cəmiyyət görmək istəyirəm. Adil bəy, cəmiyyətin təmsilçisisiz bugün. Siyasətçisiz, millət vəkilisiz, 3 dəfə çağırışda bu uğuru əldə etmisiniz və idman sahəsində yetərincə uğurlarınız var. Gənclərlə sıx ünsiyyətdə olursunuz. Elə siz bizim lider televiziyasına daxil olar olmaz. Mən gördüm ki, neçə nəfər sizin üzərinizə qaçaraq gəldi, salamlaşdı. Bilirsiniz, xırda bir detal bəzən insanı xarakterizə etmək üçün böyük bir səbəb ola bilir. Mən belə hesab edirəm. Çox xırda, kiçik bir detal artıq o insanın xarakterini açır. Ola bilər ki, o insan çox gözəl şeylərdən danışsın, o insan özünü çox gözəl təqdim eləsin. Amma o detalı sən görməyəndə artıq onun dedikləri söz olaraq qalır. Cəmiyyətimiz bu günləri daha çox peşə arxasında getmir, daha çox məsələn, diplom arxasında gedir. Biri var, diplomi, bu günləri cəmiyyətdəki insanlarımız təhsil alırlar, sonra da o təhsil diplomu alırlar, sonra da qalırlar işsiz. Sonra deyil, iş məsələn, tapmaq çətinləşir, iş tapmaq yoxdur. Çünki onlar o testlərdən keçmirlər. Bəli, tamamilə doğru. Hamı bir-biri ilə rəqabət aparır. Məsələn, mənim uşağım Bakı dövlətdə oxuyur, onun uşağı oxuyur, mənim uşağım niyə orada oxumasın kimi anlayışlar var. Bu uşaq bəlkə bir gözəl sənətkardır, gözəl bir mütəxəssisdir. Bu günləri məsələn, bir çox işlər var ki, Azərbaycanda yayda məsələn, kondisioner ustası tapılmır, qışda da atapleyin ustası tapılmır. Çünki hamının problemi var, mütəxəssislər çox azdır. Məsələn, o sahələr üzrə insanlar məsələn, özlərini iş tapa bilərlər. Məsələn, hamı iş yaşları, bu günləri çox müraciətlər olur. Bu işi istəyirsən, yox, o işi istəyirsən, yox, o işi istəyirsən, yox. Yəni, o istədiyi işi də tapmaq olmur, çətindir, yoxdur. Və yaxud hansı dilləri bilirsən, xarici dillər bilirəm. Xarici dil lazım olan bir müəssisə göndərsən, gedir orada deyir, bu dil bilmir. Məsələn, bu kimi anlamda, mən istəyərdim ki, gənclərimiz bu günləri doğrudan gözəl gənclik yetişib Azərbaycanda. Gözəl bu günləri cəmiyyətimizdə daha yüksək intellektual səviyyəli inkişaf etmiş insanlarımız çoxalıbdır. Ancaq yəni, bu müəyyən bir faiz deməkdir, çox az faizdir. Yəni, bu faizin çoxalmasını mən istəyərdim. Mən istəyərdim ki, cəmiyyətimiz beynəlxalq arenalarda daha çox Azərbaycanı təmsil etsinlər. Bugün hər bir insandan soruşmaq lazımdır. Məsələn, hamını pis deyirsən, onu pisdir, bu pisdir, o işləmir, futbolcu futbol oynamır, boksu ringdə vuruşmur, nə bilim, o idmansı bu niyə uduzdur, bu niyə belələdir. Ancaq özlərindən soruşsan ki, sən nə vaxt gedib bir mat verib o stadionda futbolcunu alqışlamışsan, o heç vaxt getməyib ora, getmir də. Məsələn, halbuki boş vaxtını kafələrdə, restoranlarda, daminlə şəxsə oynamaqlar. Bu təbii ki, hər zaman negativ enerji bacarıqsız və bekar insanlardan gəlir. Çünki o özündəki kompleksin Bəli, bir-iki nəfər olur, ətrafdakıları da xəstələndirir, ətrafdakıları da zəhərləyir. Ona görə də, məsələn, daha çox insanlarımız, yenə deyirəm, bu vətənin o futbolçusu da hamımızındır, o idmançısı da hamımızındır. Mən istəyərdim ki, təbii ki, istəyirəm ki, həkimlərimiz də, müəllimlərimiz də yaxşı maaşlar alsınlar, yüksək maaşlar alsınlar, jurnalistlərimiz də, televiziya işçilərimiz də alsınlar, evdar qadınlarımız da maaşlar alsınlar, uşaq pulları da çox alsın, tələbələrin imkanı olsun, onlar ödənişlərini rahat ödəsinlər, qazilərimiz, veteranlarımız yaxşı yaşasınlar. Biz bunu istəyirik, hamımız istəyirik. Yəni, heç bir Azərbaycan vətəndaşı istəməz ki, onun vətəndaşı kasıb yaşasın və yaxud pis yaşasın. Biz bunu istəyirik. Ancaq buna necə nail olmalıyıq? Məsələn, təklifiz varsa, məsələn, biz də təkliflər verəndə deyirlər, gözəldir, biz bu maaşı qaldırıq. Ancaq bu pulu haradan götürək bu maaşı qaldırıq, məsələn, daha çox qaldırıq. Və o təklifi verən insan yoxdur ortalıqda. Məsələn, daha çox bu günləri Rusiya telekanallarında o qonşu mənfur düşmənlərimizin sayı nə qədər çoxdur, jurnalistikasında, başqa saha aparatlarında. Ancaq bizim orada mütəxəssisimiz, o dialoglara girən, vətəndaşlarımız yoxdur. Onları yetişdirməmiz lazımdır. Beynəlxalq o gözəl dillər bilən, bizim bu günləri nə qədər də Rusiyadan kənarlaşmaq istəsək, biz ora bir bağlı bir ölkəyik. Çünki bizim rəhbərlərimiz istəyirik ki, iki dövlət arasında gözəl münasibətlər qurulsun. Orada böyük ermənilərin bilirsiniz ki, çox böyük kütləvi yaşayırlar və onlar orada klublar yaradırlar, onları dəstəkləyən insanlar var və bizim onlara qarşı hansı addımlarımızın atmağı gərəkir.
gətirir. O insanlara qarşı onların səviyyəsində biliyə malik olan insanlarımızın olması. Biz indi cənab prezidentimiz idman sahəsinə heç də təsadüfi böyük diqqət yetirmir. Gənclər siyasətinə heç də təsadüfi böyük diqqət yetirmir. Orduya təsadüfi deyil ki, bu qədər böyük diqqət Çünki yetirir. Çünki insan resursu ən vacib resurs. Bu qədər bir-birinə bağlı anlamlardır. Bizim gənclər siyasətimiz bağlıdır idman siyasətinə, idman siyasətimiz bağlıdır ordu quruculuğuna, ordu quruculuğumuz bağlıdır təhlükəsizliyimizə, təhlükəsizliyimiz bağlıdır bizim ictimai siyasi sabitliyimizə, beynəlxalq terrorizmin qarşı mübarizə aparılmasına, sərhədlərimizin qorunmasına. Biz bunlar hamısı dövlətin bir siyasətidir. Dövlət düşünərək bu addımı atar. Ancaq gəlin görək bu dövlətin atdığı siyasətə qurumlarımızdan başqa vətəndaşlarımız da kömək eləyirmi? Məsələn, dövlətə idman sahəsində çox böyük diqqət qayğı var göstərilir. Vətəndaşlar da buna qoşulsalar, vətəndaşlar da buna yardım etsələr, gənclərimizin məsələn təhsilinə, xaricdə oxuyan gənclərimizə dəstək verilməsinə. Bunun yetişməsi üçün nədən başlamaq lazımdır? Hər kəs özündən başlamalıdır. Hər kəs yaxşı insan axtarmamalıdır. Hər kəs özü yaxşı olmalıdır. İnsan mən axtarım, yaxşı insanları hardan tapaq? İlk növbədə özüm yaxşı olmalıyam. Ondan sonra yaxşı insanlar bir-birini tapacaqlar. Biz özümüzdən başlamalıyıq. O deyən insanlar, danışan insanlardan soruşmaq lazımdır. Bax, bir-bir sadala, hansı işləri görmüsən? Gənclərimiz üçün hansı işi görmüsən, idmançımız üçün hansı işi görmüsən, ordumuz üçün hansı işi görmüsən, təhsil alan tələbələrimiz üçün hansı işi görmüsən, qazilərimiz üçün hansı işi görmüsən, şəhid ailələri üçün hansı işi görmüsən, beynəlxalq aləmdə fəaliyyət göstərən insanlarımız, diasporamız üçün hansı işi görmüsən, bunları sadalaya bilmirlər, ancaq dedikodu ilə məşğul olur. Bu dedikodu olmasın deyə insan özü yaxşı olmalıdır və özündən başlamalıdır. Və heç kim deməməlidir ki, mənim onu etməyə imkanım yoxdur. Hər bir insanın nəsə etməyə özünün imkanı var. Ən azından onun gülər üzü var, onun verdiyi salamı var, onun ona münasibəti var, ünsiyyəti var. Qonşusuna qarşı, qohumuna qarşı, vətəndaşına qarşı, işlədiyi cəmiyyətə qarşı, yaşadığı cəmiyyətə qarşı. Yəni, hər bir insan özü özündən başlamalıdır. Başlamayana qədər biz böyük bir uğurlara, biz dövlətin hesabına dövlət bu işləri görür. İndi rəhbərlik bu bütün tapşırıqları verir. Əmirlər, sərəncamlar imzalanır, qanunlar qəbul edilir. Gəlin görək, vətəndaş bunları icra edirmi? Vətəndaşın o mütaliə edirmi? Vətəndaş bu günləri gəlir, yol qadağası qoyulubdur burdan, atlanır o dəmirin üstündən keçir, orada qəzat öyrənir. Və yaxud keçid 50 metrdə olan keçidi öz sağlamlığı üçün 50 metr piyada getmək istəmir. Elə istəyir ki, burdan tez yolu keçsin və orada da qəzalar baş verir. Bilirsiniz, bu kimin hallar bu cəmiyyətimizin problemidir, bu insanlarımızın problemidir. Bu insanların o problemlər olmasınlar deyə insanlarımız mütaliə etməlidir, onlar mariflənməlidirlər, onlar üçün sosial roliklər çəkilməlidir. O sosial roliklər çox böyük anlamlaşır. Məsələn, mən indi son zamanda görmüşəm ki, ailənizlə, uşaqlarınızlə daha yaxından ünsiyyət qurun və yaxud siz evdə gözləyəniniz var, yolun qıraqlarında o roliklər var, o sosial çarxlar var. Mariflənmə, yəni bir mənalı şəkildə bunlar çox önəmli, çox vacibdir və gənclərimizin daha çox vətənə bağlı olan aralarından seçib yetişdirmək lazımdır. Bu günləri, məsələn, mənə təmsil olunduğum federasiya, mən açığı belə pis çıxmasın, mən deyərdim ki, ən çox kütləviliyi təmin edən federasiyalardan birinə çevrilirdi. Çünki mən özüm şəxsən və federasiyamızın rəsmiləri, rəhbərliyi, biz hər bir xırda klub yarışlarında da gedib iştirak edirik, onları dəstəkləyirik və onları biz yetişdiririk. Çünki biz oraya getməsək, başqa heç kim getməyəcək. Azərbaycanda çoxdur federasiyalar və bir çoxun kimin biz də bu işlərlə məşğul oluruq. Əgər hamısı bu işlərlə məşğul olsa, hamısı əskər yetişdirmək düşüncəsi olsa, hamısı idmançı yetişdirmək düşüncəsi olsa, daha çox böyük uğura imza ata bilir. Daha çox beynə. Tamamilə doğru. Bu günləri bilirsiniz, bu sahədə çox danışmaq olar. Bu sahədə çox təkliflər vermək olar. Bizim məsələn 85 federasiya İdman və Gənclər Nazirliyi tərəfindən məsələn maliyyələşir. Onların bir 40 federasiyası hərəsi il ərzində
məsələn, bizim federasiyamız kimi, biz 1000 nəfər idmançı çıxardırıq hər bir yarışa. Əgər hər bir federasiya 1000 nəfər çıxara bilsə yarışa, bu hər il orta məktəbi bitirən 40 min sağlam çeviş bir idmançı olacaq. Bu 40 min sağlam çevişin qoy 30 mini, 20 mini Azərbaycan ordusunun əsgəri olsun. Bu da kütləvi şəkildə, hər il davamlı şəkildə olsa, Azərbaycanda hər kəs sağlam düşüncəli olar. Hər kəsin evində bir idmançı olar, hər kəsin evindəki o idmançı onu xilaskarına çevirirlər, hər kəsin evindəki onun vətənini xilaskarına çevirirlər. Hətta mən sizə yeri gəlmişkən, P.S. haşiyəyə çıxım ki, bizim evimizdə bir idmançımız var. Maşallah. Telman Ələkbərov Xocalı İdman Klubunda King Boxing üzrə yarışlara getdi, Tiflisə getdi. Və elə imkandan istifadə edim, sizə təşəkkür edim. Bu insan sırf Azərbaycan himni, uşaq vaxtından Azərbaycan himni oxuyanda kövrəlirdi, əsirdi. Bir körpə uşaqda sən o titrəyişi görürdün və Telman milli biz hər dəfə müəyyən yaş həddində hərbi paltar alırdı. Ona, onunla yaşayırdı və bu yaxınlarda sizinlə görüşdü. Bax, bilirsiniz, siz deyirsiniz və mən sizin sözünüzdə həqiqət görürəm, çünki bunun əməlini öz şəxsi təcrübəmdə görmüş oluram. O sizinlə görüşdü və o sizinlə görüşəndən sonra o elə bilir ki, dünyada hər şeyə qadirdir. Bilirsiniz, bir insan öz qəhrəmanı ilə görüşürsə, öz sahəsinin böyüyü ilə görüşürsə və onun simasında onun içinə özgüvən gəlir, onun içinə qalibiyyət gəlir, bilirsiniz. Bax, bir addımda sən artıq ətrafına nə qədər insanları toplaya bilirsən. Bunun üçün mən öncəliklə sizə təşəkkür edirəm. İkincisi, çox doğru olaraq ki, bax, bu insanlara siz zəmin yaradırsınız, şərait yaradırsınız və mən bunu kənardan kənara izlədim, artıq bir aydan çoxdur izlədim və mən özüm şahid oldum ki, nə gözəldir, baxın, bax, bunu uşaqda təlqin eləmək və bəlkə də siz fərqinə varmırsınız, görüşdüyünüz minlərlə uşaqlardan biridir. Amma o uşağın xatirində qaldı, o uşağın artıq gələcəkdə, bəlkə də uğurlu idmançı olmasına ən böyük addım oldu. Bax, bu mənada mütləq hər bir kəs öz işini yetərincə görməyə çalışmalıdır. Kimdən başlayırsan, özündən başlamalısan. Bəli, ilk növbədə yenə deyirəm, bu hamısı bizim ölkəmiz üçündür, vətənimiz üçündür, dövlətimiz üçündür. Biz bu idmançılar yetişdəndə bizim federasiyamız maraqla etmir bu işi. Sadəcə bizim ətrafımızdakı insanlar, federasiyamızın üzvləri, bizim 150-yə yaxın klubumuz var. O 150-yə yaxın klubun biri də Xocalı İdman Klubudur ki, o da çox böyük əzmlə, həvəslə, Xocalıdan olan orada yüzlərlə, 200-lərlə uşaqlar məşğul olur. O uşaqlar daha çox əzmkarlıqla məşğul olurlar. O uşaqlar daha çox vətənin müdafiəsində qalxmaq istəyirlər və bu günləri bir çox şəhid övladları var bizim klublarda məşğul olurlar ki, onlar, məsələn, istəyirlər ki, adının qisasçı qoyub vətənin torpağını öz itirdiyi valideynlərinin qisasını almaqdan ötəri, onlar ikəlli bu işlə məşğul olurlar. Yəni, hər kəsi bu işlə məşğul olmağa dəvət edirəm. Ümumilikdə götürsək, o iş adamlarımızı, imkanlı adamlarımızı, o idmançılara, o klublara yardım etmələrini çox arzu eləyərdim, istəyərdim. İnsanlar bilirsiniz, onunla, o köməkli ilə heç kim yəni kasıplamayacaq. Əksinə Allah təala olan ruzusunu daha da artıracaq. Ancaq bir kömək etsinlər, yəni bir bu vətənə xidmət etsinlər. Yəni mən bunu istəyirəm, mən belə görmək istəyirəm, cəmiyyətimizi güclü görmək istəyirəm. Mən Azərbaycandan kənarda o təhsil aldığım üçün, daha çox xaricilərdə olduğum üçün, yəni o sıxıntıları mən yaşamışam, öz üzərimdə yaşamışam. Mən idmançı olmuşam, ali təhsilə oxumağa gedəndə nə qədər böyük bir sıxıntılar keçirmişəm orada vətənimizlə bağlı, bizi tanımamaqları ilə bağlı. Yəni Azərbaycan 87-ci ildə Azərbaycanı çox adam tanımırdı. Paytaxtı harada dəyişik sardılar, Gürcüstanla başqa şəhərlərindən. Azərbaycanlı deyəndə, məsələn, bilmirdilər. Ancaq ulu öndərimiz Allah rəhmət eləsin, o zamanında Azərbaycanımızı çox geniş miqyasda tanıtdırdı. Bu günlər cənab prezidentimiz çox böyük işlər görür, yəni böyük miqyaslı işlər görür. O xırda işləri isə cəmiyyət görməlidir, xırda işləri isə xırda məmurlarımız görməlidir. Yəni hamısını rəhbərliyin, nazirlərinin üzərində qoymaq da düzgündür. İnsanlar özləri, yəni boş vaxtlarını restoranlarda, kabinetlərdə yox, daha çox cəmiyyətin içərisində, idman yarışlarında, idmançıların arasında, xeyriyyə tədbirlərində daha çox olsalar, daha çox vətənə xidmət etmiş olarlar. Allaha da xoş gedər və o öz borclarını vermiş kimin də anlamına da gələr.
Və bundan başqa heç kimdən heç nə artıq heç nə tələb olunmur. Yəni bizim bu günləri vətənə, dövlətə, ölkəyə bağlılığımız bu gördüyümüz işlərdəndir. Yəni biz sadalaya bilərik bir insan olaraq, federasiya olaraq, gördüyümüz işləri sadalaya bilərik və deyərik ki, biz bu işləri, biz artıq vətəndən kənarda da bu idmanın inkişafı ilə, həm diasporamızı, həm idmanımızın inkişafı ilə məşğul oluruz. Biz adiyyatı olan federasiyalarda, məsələn, kickboks federasiyası başqa dövlətlərdə orada diasporamızın fəal üzvlərini orada vice-prezident seçdiririk, orada da təbliğatımızı aparırıq, məsələn, qonşu dövlətlərin bu yaxınlarda son bizim işlər görmüşük, son dəfə o ölkədə qeyri-azərbaycanlı, yəni erməni millətinin vice-prezidenti olan bir federasiyanın o vice-prezidenti oradan uzaqlaşdırıb, orada Azərbaycanın seçilməsinə böyük bir dəstək olmuşuq. Yəni, bu da Azərbaycana xidmətdir, bu daha çox Azərbaycanı tanıtmaqdır. Yəni, bu cür işlər hesab edirəm ki, biz nə qədər çox görsək, yenə də az olacaq. Yəni, insan onsuz gücündə deyil, bir insanın, bir cəmiyyətin bu kütləvi şəkildə olarsa, daha çox böyük uğurlar qazanmaq imkanı əldə edir. Təbii ki, və Adil bəy, siz işdən danışanda artıq mən sizi saxlaya bilmirəm. Demək ki, Adil Əliyev öz yerindədir, bilirsiniz. Əgər ona xoş olan bir şeylərdən doya-doya danışmağa cəhd göstərirsə, demək ki, bu öz sevdiyi və özünü tapdığı bir yerdədir, bu bariz nümunədir. Ruhun gözəlliyi bəzən vücudun gözəlliyini gözə çarpmağa o qədər də imkan yaratmır. Adil Əliyev insan tanıyandı mı? Bilirsiniz, yəni münəccim deyilik, ancaq insanları tanıyırıq. Yəni elə insanlar olur ki, onları dərhal tanımaq mümkün deyil. Zaman keçdikcə tanıyırıq, çünki cildə girmiş insanlar çox olur. Və bu insanları, yenə deyirəm, Allah Taalaya çox şükürlər olsun ki, elə insanlarla bizi bir masada əyləşdirmir. Ancaq olur, insanları tanıyırıq və bilirsiniz, bu günləri tanımadığımız insanlar, mən daha çox nədən... Yəni, əziyyət çəkirəm, necə deyim mən, daha çox heyfslənirəm. Məsələn, tanımadığımız insanlar bir işlə bağlı bir müraciətlər edirlər. İndi Allah köməkləri olsun, güman yeri bilib, xilas yeri bilib gəlib müraciət edirlər. Biz ən azından onunla görüşürük, ən azından dərdinə qulaq asırıq, şərik olmaq istəyirik və ən azından, məsələn, onun problemin həlli üçün müəyyən zənglər edirik, müəyyən görüşlər keçiririk. İndi bu iş alınmaya da bilər, alına da bilər. Elə insanlar var, məsələn, onların işi dərhal alınır, onlara dərhal kömək eləyə bilirik. Hansı ki, heç ümrümündə əlaqə olmayan bir insan olur. Gəlib, işi alınıb, çıxıb gedib. Yəni, çıxıb gedibdir və bir də heç o insanların üzrə də gəlmir. Ancaq elə insanlar var ki, ətrafımızda onların işi 10 illərdə alınmır. Yəni, özünün bəxtində yoxdur da, biz, yəni, bayaq kimi sehirli çubuğumuz yoxdur ki, biz bu məsələləri dərhal həll eləyək. Yəni, elə insanlar artıq özümüzə qarşı bir problemə çevrilir və o insanları tapıb çıxardıb cəmiyyətə təqdim etmək lazımdır. Bu günləri cəmiyyətimiz daha çox çal-çağıra yox, daha çox o vətən keşiyində övlad itirən, qazi veteran şəhid ailələrini ziyarət etmələrini mən istəyirəm, görmək istəyirəm. Çünki heç kim sığortalanmayıb. Hər bir insan öz ailəsində, öz doğumlarının ailəsində o qazi ailəsində çevrilə bilər, o şəhid ailəsində çevrilə bilər. Yəni, şəhidlik bir Allahın ən uca zirvəsidir. Şəhidlik zirvəsinə hər kəs istəyər, hər kəs bu hərbi paltarı geyinən, əskər paltarı geyinən insan istəyər, hər bir mömin istəyər ki, şəhid olsun. Ancaq onu seçən Allahdır, yəni biz insanlar deyil. Allah kimi seçir, o zirviyə ucaldır, ona layiq görür, onu da şəhid edir. Ona görə də biz daha çox onların ailələrinə ürək-dirək verməliyik, daha çox onları ziyarət etməliyik. Yəni, biz gücümüz çatan qədər biz federasiya olaraq, bir ərazidən olan insanlar olaraq, bizim ərazimiz çox fəaldir. Mən dünən bir xeyriyyə tədbirində oldum, birini qoyum, o birisinə keçim və mənə dedilər ki, burada ki, insanların çoxu Nərmanov rayonunda yaşayır. Və mən baxdım ki, orada xeyriyyə ehtiyacı olan insanlar çox idi, heç birini də tanımadım orada. Mən dedim, burada mənim ərazimdən insan yoxdur. İçrarla dedilər ki, yox, burada Nərmanov rayonundan var. Dedim, yoxdur, mən burada heç kimi tanımıram. Yəni, israr etdim ki, soruşsun mikrofondan ki, görək burada mənim ərazimdə olan insan var. Ola bilməz ki, olsun elə bir ehtiyacı olan insan və mən də onu tanımayım. Ona görə də oradan heç kim çıxmadı. Yəni, mənim ərazimdən heç kim orada olmadı. Adı Nərmanov rayonuydu. Bir nəfər orada olubdu. O da mənim ərazim yox, başqa dairənin ərazindən olan insan olubdu. Biz sizə təşəkkür edirik, Adil bəy. Var olasınız.
çağrış dolu bugün görüş oldu və hesab edirəm ki, bizim sərf etdiyimiz bugünkü enerji, əmək hədər getmədi və biz də çağrış, biz də bir kütləvi informasiya vasitəsi olaraq, televiziya olaraq, jurnalist olaraq cəmiyyətimizə mesajlar veririk, çağrışlar sizin vasitənizlə çağrışlar edirik ki, biz də hansısa hörülən o binada bir daşımız olsun. Yeah. Bu mənada var olasınız, bizə köməkçi olursunuz və sizin missiyanız insanlara çağrış etmək və bizim missiyamız isə bunu çatdırmaqdır. Görüşmək ümidilə sizə deyirəm. Sağ olun, siz də sağ olun, mən də sizə təşəkkür edirəm. Var olasınız. Bax, belə əzlərimiz Xəzərin sahili daha bir görüşünü yekunlaşdırır və dünyanı dəyişmək istəyirsənsə, birinci özündən başla. Həqiqətən də özümüzdən attığımız, özümüzdən başladığımız ilk addım bizi böyük bir yürüşlərə səsləyə bilər. Görüşmək ümidilə. Allah amanı.